Tapabilirsiniz. 5 son 4 ediyorum hadi. Daha yakın ediyor. Demel uşaklar burada bu 1434 sizi aldatmasın. O rəqəmlərin sayıdı. Əslində kitabın özü 3 rəqəmlidir. Hardan bildik? Çünki variantlara baxıram. Deyir, kitab neçə səhifədən ibarətdir. Variantların hamısı 3 rəqəmlidir. Kitab 3 səhifəlidir əslində. Birinci sualda səhifə sayını verib rəqəmi soruşurdu. 8-ci sualda rəqəmi verib səhifəni soruşur. Onda yazıram 1434 bərabərdir. 3-in çıxırsın 108-ə. 3-in bərabərdir 1542-yə. N də bərabərdir 5 üstünə düşürəm. 5 1 4 514-ə. Kimin sualı? Keçdik növbətiyə. 11-ci suala baxaq. Deyir ki, 27-dən 412-yə qədər ədədlərin yazılışında istifadə olunan 3 və 0 rəqəmlərinin sayının cəmi nəyə bərabərdir? Daha bura bütün rəqəmləri soruşmur. Ancaq 3-ü soruşur, ancaq 0-ları soruşur. 3 hansı ədədlərdə var, deyin görüm. Tək ədədlərdə. Hansılarda da konkret hansılarda 3 var? 259, 257, 255. 255-də 3 var. 3 rəqəm olsun. Tək olduğuna görə dedim mi, müəllim? 3 rəqəm olsun demirəm. 3 rəqəminin özü işlənsin orada. 30, 33, 36, 30, elə 31 özü də var da, 31, 32, 33-də 2 dənə var hətta, hərə sayrı hərə, 2 dənə 33-də, 34, 35, 36, 37, 38, 39, 40, sonra 40-da yoxdur da olsa, 43, 53, 63, 73 və s. belə gedir də, bunların sayını soruşur biz. Buna aydın məsələdir ki, elə bir-bir saymağa imtihan qutarar 27-dən 412-yə qədər tək-tək saysa. Bir qaydası olmalıdır. Qayda nədən ibarətdir? 1-dən 99-a qədər 20 dənə 3 var. Tək-tək 3 yox ha. Ümumiyyətlə, istənilən rəqəmdən 1-dən 99-a qədər 20 dənədir. 20 dənə 3 var. 20 dənə 1 var, 20 dənə 2 var, 20 dənə 4 var və s. Haradadır o 3-də? Bir dənə baxaq. Deməli, təklik mərtəbəsində 10 dənədir. 3, 13, 23, 33, 43, 53, 63, 73, 83, 93. 10 dənə buradadır. 10 dənəsi də 10-luq ədədin əvvəlindədir. Yəni, 30-un əvvəlində, 31-in, 32-in, 39-a qədər. Cəmi 20 dənə olur. 100-dən 199-a qədər yenə 20 dənədir. 200-dən 299-a qədər yenə də 20 dənədir. 300-dən 399-a qədər yenə də 20 dənədir. Kimin bura qədər sualı var? Bir də ki, 300-dən 399-a qədər hər ədədin əvvəlində 3 var axı. 300, 301, 302, 303 və s. ta 399-a qədər. Hamısının əvvəlində 3 var. Məsələn, 200-lüklərdə yox idi o. 200-ün əvvəlində 3 yox idi. Ancaq 213, 223 bunları sayırdıq. Amma 300-lərin hamısının əvvəlində də var deyə. Bu 20-nin üstünə əlavə də bir 100 gəlirik. Məsələn, 2 rəqəmli soruşsuydu, 200-lüklərin üstünə əlavə də 100 gələcəkdir.
Bir rəqəmi soruşsaydı, yüzlüklərin üstünə əlavə yüz gələcəkdi. Aydındır. İndi bunların cəmi neçə oldu deyin görüm. 4 dənə 20, bir dənə də 100. 180 müəllim. 180. Deməli, 1-dən 399-a qədər neçə dənə 3 rəqəmi var? 180. 180 dənə. Amma bizə 1-dən 399-a qədər deyil, bizə 27-dən sonrası lazımdır. Yəni, ilk o 1-dən sonrası 27-də qədər olan mənə lazım deyil. Orada hansılar var içində 3 olan? 3 dənəsini çıxacaqdı. 3, 13, 23. O 3 dənəni çıxırıq. Çünki o əslində mənim sayma lazım deyil. Bir də biz 399-a qədər hesablamışıq, amma 412-yə qədər lazımdır. Orada hansılar var? 403 və səlam, başqası yoxdur. O bir dənənin də gəlləm üstünə. Cavab olur 178. Deməli, 27-dən 412-yə qədər 178 dənə 3 rəqəm olur. O tam hissələri pütöv götürürük, sonra lazım olanda artıqın əksini çıxıb, əlimizlə sayıb üstünə gəlir ya da çıxırıq. Bura qədər kimin sualı var? İndi eyni qayda ilə sıfır rəqəmlərini hesablayaq. Görək sıfır neçə dənədir? 1-dən 99-a, 100-dən 199-a, 200-dən 299-a, bir də 300-dən 399-a. 300-dən 399-a qədər neçə dənə sıfır var? Bayaq dedik, hər rəqəmdən neçə var? 20 dənə. 20 dənə. 200-dən 299-a qədər? 20. 100-dən 199-a qədər? 20. 1-dən 99-a qədər? 20. Bir dənə məsələ var ki, sıfırın bir istisnası var. 1-dən 99-a qədər 9 dənə sıfır var. Çünki 0-1, 0-2 belə ədədlər olmur axı. Sıfır bir dənə harda var? 10, 20, 30, 40, 50, 60, 70, 80, 90-ın axırında, təkliyində. Ona görə bir dənə sıfırın istisnası var ki, əvvəldə 9 gəlir. Sonradan yenə 20-20 ödüyür, ha? Bir dənə əvvəlində o, 1-dən 99-a qədər olanda 9 dənə olur. Bunun cəmi neçə dənə oldu? 69. Deməli, 1-dən 399-a qədər 69 dənə sıfır var. Amma mənə 1-dən yox, 27-dən sonrası lazımdır. Yəni, 10-la 20 mənə lazım deyil. İkisini çıxırıq. Bir də, biz 399-a qədər hesablamışıq. Amma 412-yə qədər olanlara baxaq. 400-ə 2 dənə sıfır. Hərəsini ayrı-ayrı hesablayırıq. 2 dənə. 401. 402, bunların ortasında var. 403, 404, 405, 406, 407, 408, 409, 410. Neçədə nə oldu? 12. 12 dənə. 12 dənə də üstünə gəldik. Cavab olur 79 dənə 0. Ümumi cəmi soruşur. 3 ilə 0 rəqəmlərinin cəmi 178 biri oldu, 79 da biri oldu. Elədi 257 dənə. Məlim, siz 2-ni niyə çıxdınız məlim 69-dan 2? Çünki mən 1-dən sonrasını hesablamışam, amma mənə 27-dən sonrası lazımdır. Yəni 10-la 20 mənə lazım deyil. 10-da da 0 var, 20-də də 0 var, amma bizə lazım deyil. Ona görə ikisini çıxdıq. Hə, mən bildim. Həmşə hesablayanda, məsələn, tutaq ki, 412 deyirsə, 399-a qədər hesablayırsan, sonrasın üstünə gəlirsən. Yox, görsədin 485-ə qədər deyib, məsələn,
Onda 500-ə qədər hesabla. Lazım olanı 485-dən sonrasını çıxarsan. Aydındır. Yəni mümkün qədər yaxınına gətir, yaxından o tərəf bu tərəfini biraz üstünə gələrsən ya da çıxacaqsan. Bəli, bəli. Bir dəfə də xatırladıram, hamısı 20-20-dir. Əgər 100-lük mərtəbəsində də varsa, əlavə 100-lə gəlir üstünə. Bir də sıfırın istisnası var ki, əvvəldə 9 dənə ilə başlayır, sonra yenə 20-20 ödəyir. Keçək növbəti ya. 15-ci son. Kitabı 1-dən 324-ə qədər nömrələnmişdir. Neçə səhifədə 2 rəqəmindən istifadə olunub? Burada səhifələrin sayını soruşur. Biri var deyə, neçə 2 rəqəmindən istifadə olunub? Biri də var deyə ki, neçə səhifədə 2 rəqəmindən istifadə olunub? Məsələn, kitabı tutaq ki, açmışıq. Kitabı açdıq. Baxıram, bu küncünə yazılıb 22, bu küncünə yazılıb 23. Və sizə sual verirəm. Bu açdığımız yerdə neçə 2 rəqəmindən istifadə olunub? 3 dənə. 3 dənə. Bəs 3 dənə rəqəm. Rəqəmi soruşdum deyə. Bəs soruşuram, neçə səhifədə 2 rəqəmindən istifadə olunub? 2 səhifədə. 2 səhifədə. Səhifə baxımından 2 dənədir. Bu 1 səhifə, bu 2 dənə. Amma rəqəm baxımından 3 dənədir. Hərəsində 2 dənə. Burada səhifə əvəzinə bina verə bilər. Məsələn, binaları nömrələyirlər, rəqəmlərlə. Sonra nə, ağac verə bilər. Bəzən parkda ağacları nömrələyirlər və s. Yəni, rəqəmdən başqa. Nə olur olsun, bayaq deyirdi, hər onluqda neçədən olacaq? Məsələn, 1-dən 99-a qədər. Neçə rəqəm olurdu? 20. 20. İndi səhifə, bina, ağac və s. bu tipli şeylər soruşanda 20 yox, 19 dənə götürəcəyik. Çünki 22-nin 2 dənə, ikisini də saymadıq, axı birini saydıq. Ona görə 19-19 idi. Rəqəm deyəndə 20-20. Səhifə, bina, ağac və s. bu şeydir. Rəqəmdən başqa yəni nə soruşsun? Bunlarda 19-19. Nə hesab edirəm? Deməli, 1-dən 99-a 19 dənə, 100-dən 199-a yenə 19 dənə, 200-dən 299-a yenə 19 dənə. Bir də əlavə olaraq, yüzlüklərinə görə üstünə 100 gəlməli yaxı. Bax, bu üstünə 100 gələndə bu 19-u daha siləcəyik. Bayaq rəqəmin üstünə 100 gəlirdi, 20 də qalırdı öz yerində. Amma bu 19-un üstünə 100 gələndə 19 avtomatik olaraq silinir. Çünki tutaq ki, 222-ci səhifədə yüzlüyünə görə sayıramsa, daha təkliyinə onluğuna görə saymıram. Və yaxud 223 nömrəli səhifədə yüzlüyünə görə saymışamsa, bu 2-yə görə, obri 2-3 mənə maraqlandırmır. Ona görə 19 dənəni sildik. Elədir cəmi 138 dənə. Kimin bura qədər sualı var? İndi biz 299-a qədər gəlmişik. Davamında əlimizlə sayaq. 302. 312. 320. 321. 322-ni bu dəfə tək götürəcəm, bir dənə götürəcəm, daha ikisini də götürmürəm. 322, 323, 324. Neçədən oldu? 1 dəfə də başdan sayıram. 302, 312, 320, 321, 322, 323, 324. 7 dənə mənə. 7 dənə. O 7 dənə də gəlirəm üstünə, olur 145 dənə. Cəvab. Deməli, rəqəm nəsə? Buyur, deyək. Buyur. Deyək, mən sonra izah edəcəm.
Mənim bu 19 silinməsin başa düşmədim məməli. Bax, tutaq ki, bayaqları 222-ci səhifəyə rəqəm soruşanda bu 20 dənə deyəndə bunları sayırıq da biz son 2 rəqəmi. Əlavə də burada 2 olanda 100 dənə də üstünə gəlirdi, düzdür? Bəli. İndi mən səhifəni sayıramsa, tutaq ki 222-də bu yüzlüyündəki 2 varsa, biz onu səhifə olaraq saymışam. Bu bir ikilər mənə maraqlı deyil. Çünki mən səhifəni sayıram, onsa o bir dənə səhifə kimi sayıldı qutardı da. Hə, məlim, bildim mən. Ona görə bu 19 avtomatik olaraq silinir. 100 gəlirəmsə 19-a fikir vermir. Demə, arada 3 dənə fərq var. Rəqəmlə o səhifənin arasında, səhifənin yerinə yenə deyirəm, başqa bir şey ola bilər. Sadəcə misal üçün səhifə deyirəm. Səhifənin arasında 3 fərq var. Hansılardır bu 3 fərq? 1. Rəqəmdə 20-20 götürürük, səhifədə 19-19. Rəqəmdə əlavə olaraq da 20-nin üstünə 100 gəlirik, səhifədə 19-un üstünə 100 gəliriksə, bu 19-u silirik. Bir də rəqəmlərdə, tutaq ki, 222 deyirəmsə, bu 2-nin hərəsini tək-tək sayırıq. Amma səhifə məsələsində bu elə bir dənə səhifədir, vəssalam. Yalnız biri sayılır. Sualınız var? Xeyr, məlim. Bir də sıfır olarsa, bayaq dediyi sıfırın istisnası var. Yenə sıfır olsa əgər, yenə 1-dən 99-a qədər 9-dan olacaq, sonra 19-19 gedəcək. Bayaq 1-dən 99-a qədər 9 idi, sonra 20-20 gedirdi. Yəni, əvvəlində bir dənə qanun uyğunluq pozulur da, sonra həmən qaydalara uyur. Sualımız var? Yoxsa keçək növbəti dərsə. Gün, ay, il məsələləri. Deyir ki, əgər may ayının 15-i cümə gününə təsadüf edirsə, həmin ilin avqust ayının 3-ü hansı günə təsadüf edər? Neynirəm? Bu mayın 15-i keçmişdi, yoxsa avqustun 3-ü? Mayın 15-i. Əvvəl keçmişi yazıram. 15 may. Sonra da yazıram 3 avqust. İndi aradakı vaxt fərqini sayacaq. Biz nələri bilməyə məcbur olacaq burada? Hansı aylarda 30 gün var? Fevraldan başqamış, məli. 30 gün deyirəm. Apreldə. Apreldə bir də iyundə. Sentyabrda, noyabrda. 4 dənə ay var belə. Aprel, iyun, sentyabr, noyabr. Yerdə qalanları 31-dəndir. Yanvar, mart, may, iyul, avqust, oktyabr, dekabr. Bunlar da 31-dəndir. Bir də fevral necə olur bəs? 28, 4 ildən 1, 29. Hansı 4 ildən 1, 29 olur? Yəni, hansı illərdən? Əgər axırıncı 2 rəqəmi 4-ə bölünürsə, deməli, fevral 29-dandır. Məsələn, 2016. Axırı 16 4-ə bölünür. Bəli. Deməli, fevral 29-dan olur həmlikdə. 2004. Axırda 0-4, 4-ə bölünür. Fevral 2020-də də onda. 2020-də ağac soğur. Fevral 29-də. 2000-ci ildə. 0-4-də bölünür. Bölünür. Yəni 0 dəfə düşür də. Qalıq qalmır ki. 2029. Bir də desən, məsələn, 2003. Bölünür 3-4-də. Deməli, fevral 28. Və s. Qayda bunların ibarətdir.
İndi gəldi iş bura. 15 may deyir, cümə gününə təsadüf eləyir. 15 may, cümə. 3 avqustu soruşur. Aradakı vaxt fərqi hesablayın. 15 maydan sonra neçə gün qalıb may ayında? 15 gün. May 31-də 15-in çıxanda 16. 16. İyun ayı bütövlükdə. Otuz bir. Otuz. Otuz. Sonra İyul ayı bu tövlükdə. Otuz bir. Otuz bir. Avqustunda üçünə qədər? Üç. Elə üç. Ortadakılar bütöv. Əvvəlin çıxıb tapıram. Neçə gün qalıb yerdə. Sonrasında avqustun üçünə qədər. Görən neçə gün eləyir bu? Deməli, 34, 64, 80 gün. Arada 80 günlük fərq var. İndi bu 80-i bölürük 7-yə. Tapırıq ki, 80 gün neçə həftə demək imiş. 80-i 7-yə, həmişə 7-yə böləcək. Amma bu 7-nin yadından çıxartmayayım. Həmişə 7-yə bölünür, çünki həftənin sayıdır. 8-i 7-yə bir dəfə. Çıxdıq 1, 10-u 7-yə bölünür bir dəfə. Qalıq qaldı 3. Demək, 11 həftə. 3 gün arada vaxt var. Bugün neçənci gün uşaqlar? Bazar. Bazar. Bir həftədən sonra neçənci gün olacaq? Yenə bazar. 2 həftədən sonra? Yenə bazar. Yəni, 15 mayda cümə günü olubsa, 11 həftə sonra yenə cümə günüdür, düzdürmü? Bəli. Yəni, bu həftəyə ümumiyyətə fikir vermirik ona görə. Bizim işimiz bu qalıqla olacaq. 3 gün sonra, 11 həftədən əlavə 3 gün də var. Cümə günündən sonraki 3 gün hansı günə düşür? Şənbə, bazar, bazar ertəsi. Cavab olur, deməli, aradakı vaxtı hesabladıq. Böldük 7-yə. Cavabla işimiz yoxdur, yəni həftə ilə işimiz yoxdur. Qalığa baxırıq. 3 gün deyirsə, 3 gün qabağa gedirik. 5 gün deyirsə, 5 gün qabağa gedirik. Nə, hansı görə düşürsə, düşsün. Aydındır. Bəli. İndi bir məsələ. Birdən tərsinə olsaydı, məsələn, desəydi ki, 15 may, 3 avqust düşüb cümə günlə, 15 may soruşur. Yenə eyni qayda, hər şey eyni gedəcəkdir. Aradakı vaxtı hesablayacaqdıq, böləcəkdiq 7-yə, cavaba fikir verməyəcəkdiq, qalığına baxacaqdıq. Amma 3 gün irəliyə yox, 3 gün geriyə qayıdacaqdıq. Cümə günündən 3 gün qabaq. Neçənci günə düşür? Cümədən 3 gün qabaq. İkinci günə. İkinci günə, yəni çərşənbə axşam. Aydındır. Keçmiş olsa geriyə qayıdırıq, gələcək olsa irəli gedirik. Yəni belə deyək də, 3 gün sonra deyirəm və yaxud deyirəm 3 gün qabaq, həmən söhbət. 3 gün əvvəl deyəndə həmin gün özünü də sayırıq, amma 3 gün sonra deyəndə... Ümumiyyətlə, özünü heç vaxt saymırıq. Nə sonra, nə əvvəl saymadıq. Və cümədən 3 gün sonra, cüməni saymıram. Şənbə, bazar, bazar ertəsi. Cümədən 3 gün əvvəl yenə cüməni saymıram. 5-ci gün deyək də, 3 gündən daha rahat biraz. 5-ci gün özünü saymıram. 4-cü gün, 3-cü gün, 2-ci gün. Hə, bildim mən. İndi baxaq 7-ci suala. Deyir ki, əgər iyun ayının 2-ci şənbə günü ayın 11-nə düşərsə, həmin ilin sentyabr ayının 3-cü bazar günü nə vaxta düşər? Yəni, demir, məsələn, deyəcək ki, sentyabr 15-i neçənci günə düşər, bayaqı qaydını hesablayacaqdıq. İndi deyir ki, sentyabr ayının neçəsində 3-cü bazar düşür. Belə olanda həmişə həmin ayın birini hesablayırıq. İyun ayının neçəsi idi? 11-i idi. 11-nə deyir. Şimdi şənbə günü. Şur 11-nə. Hə. İyunun 11-i şənbə günüdür.
Fərqi yoxdur, ikinci şənbədir, üçüncü şənbədir, şənbədən üstü. Bir de sentyabrın biri. Hesablayaq. Bunu hesablayaq da bax. İndi aradakı fərq iyundan neçə gün sonra qalıb? 19 gün. 19 üstə gələk. İyul ayı bütövlükdə. 31. Avqust bütövlükdə. 31. Sentyabrda bir nə qədər? 1. Belə bir. Hesablayaq. 82 eləyir. Neçəyə bölməliyik? 7-yə. 7, həmişə 7-yə. 8-i 7-yə böləndə bir dəfə. 1, 12-ni 7-yə böləndə bir dəfə. Çıxdıq, qaldı 5. 11-ə fikir verəcəyik. Xeyr. Xeyr. Qalığımız 5 gün. 5 gün irəli yoxsa 5 gün geriyə? 5 gün irəli olmalı. İrəli. İyundan sentyabra gedirik də. İrəli. Şənbədən 5 gün sonra bazar. Bazar ertəsi. Çərşənbə axşamı. Çərşənbə cümə axşamı. Sentyabrın 1-i cümə axşamıdır. Bizə bazar lazımdır. Sentyabrın 2-si ondan neçənci gündür? Bazar. Sentyabrın 1-i cümə axşamı. Sentyabrın 2-si. Cümə. Cümə. Sentyabrın 3-ü. Şənbə. Şənbə. Sentyabrın 4-ü. Bazar. Bazar. Bu neçənci bazardır? Birinci bazar. Birinci bazar. İki dəfə. Bir həftə sonra sentyabrın 11-ü. 4-üncüsü 7 gəldim. Yenə bazar. İkinci bazar. Bir həftə sonra 11-üncüsü 7 gəldi. Sentyabrın 18-i. Yenə bazar. Üçüncü. Bizə də elə üçüncü bazarı soruşurdu. Sentyabrın 18-iymiş. Bu məsələlərdə ayın 1-ini tapırıq. Ayın 1-ini tapandan sonra o birləri belə deyək də adi hesablama qaydası ilə görürük neçəsinə düşür. Məlim, bayaq dediyi aprel, noyabr, sentyabr, bir də may. Bir bunlar 31 günlərdir. İyun, 30-dan. Aprel, iyun, sentyabr, noyabr. Fevralın hamının yadında qalır, yerdə qalanlar da 31-dir. Oldu məlim. Bir də bunun illərinə baxaq, fərqli illərdə olanlar. İlim 8-ə baxaq. Deyir ki, 92-ci il fevralın 21-i cümə gününə təsadüf edir. 94-cü il sentyabrın 27-si hansı günə təsadüf edir? Deməli, 1992 fevralın 21-i. Bu düşüb cümə. Soruşur bizdən 94-ün sentyabrın 27-si, 27 sentyabr. Bunu soruşur. İndi burada oturub ay-ay saymaq çox vaxtımız alar. İl-il sayaq. 92-ci il fevralın 21-indən 93-cü il fevralın 21-inə qədər neçə gün keçir? 365. 92-ci il fevral 29-dan olub. 366. 366. Bak, diqqətli olun. Yəni, bir rəqəm səhv eləsiniz, onunsa cavabını səhv çıxacaq. Yaxşı, 93-ə qədər gəldik. 93-cü il fevralın 21-indən 94-cü il fevralın 21-inə qədər. Yəni 365. Harada oldu 365. 94-ün fevralın 21-ini deyik. Yerdə qalanı ay sayaq. Fevralın 21-dən sonra neçə gün qalıb 94-də? 7 gün. 7 gün. Sonra mart ayı? 31. 31. Aprel? 30. May? 31. İyun? 30. İyul? 30. 31. Avqust? İyul, 31. O da 31.
Sentyabrın da 27'sine kadar. 27. 27. Şimdi özünüz hesaplayın, bunun cevabını deyin bana. Dokuz yüz elli müəllim. Dokuz yüz elli. Düz hesablamışsan, sonra cevabını səhv çıxmasın. Bir dənə gözünü təzədən baxa müəllim. Yox, nədirsə cevabı dokuzla qutarmalıdır. Mənim 949. 949 müəllim. 949. Hə. Neçə bölməliyik bunu? 7-yə müəllim. Bölməliyik 7-yə. Görək. 9-u 7-yə bölməndə bir dəfə. Qaldı 2. 24-ü 7-yə bölməndə 3 dəfə. Qaldı 3. 9 gəldi aşağıya. 39-u da 7-yə bölmə 5 dəfə. 35. Qalıq qaldı 4. Cavabla işimiz yoxdur. 4 gün irəliyə yoxsa gələcəyə? Gələcəyə. Gələcəyə. Cümədən sonra 4 gün. Şənbə, bazar, bazar ertəsi, çərşənbə, axşam. Bir bilet. Sualımız var. Mənim axırım bir dənə zəhmət olmasa deyərdiniz də təzədən. Cavabı 4 aldıq. Bəli. Qalıqdır. Yəni bizim işimiz qalıqlandı. Çünki 135 həftə olsa həftənin günü dəyişmir. 4 gün qabağa getdik. Çünki 92-dən 94-ə getdik. Əksinə olsaydı 4 gün geriyə qayıdacaqdıq. Cümədən sonrakı 4 gün. Şənbə, bazar, bazar ertəsi, çərşənbə axşamı. Bildim mən. Çox. Başqa sualımız yoxdur bundan bağlı. Keçdi növbəti. Növbəti dərsimiz blok məsələləri. Deyir ki, Kərim hər mərtəbədə 4 mənzil olan binanı 5-ci mərtəbəsində 145 nömrəli mənzildə yaşayır. Fikrət isə həmin binanı 8-ci mərtəbəsində 287 nömrəli mənzildə yaşayır. Həmin bina neçə mərtəbədir? Əvvəl Kərimi hesablayalım. 145-i bölürük 4-ə. Hər mərtəbədəki mənzil sayına bölürəm ki, görün bu neçənci mərtəbəyə düşürmüş. 14-ü 4-ə böləndə 3 dəfə. 12 qalıq qalır 2. 5 gəlir aşağı. 25-i 4-ə böləndə 6 dəfə. 24 çıxdıq, qalıq qaldı 1. Blok məsələlərinin bir qaydası var. İstəyirsiniz üstünə qeyd edin. Elə blok sözü yazılan yeri yuxarıda. Qalıq qaldısa cavabın üstünə bir gəlirik. Qalıq nə qalsa ha, fərq yox. Qalıq 2 də qalsa üstünə bir gələcəyik. Qalıq 3 də qalsa bir gələcəyik. Fərq yox. Qalıq qalırsa üstünə bir gəlirik. Olur 37. Sonra həmən bu 37-dən çıxırıq Kərimin mərtəbəsini, 5-ci mərtəbəni. Cavab alınır 32. Bizim cavabımız hökmən 32-yə bölünən bir ədəd olmalıdır. 9 32-yə bölünür. Xeyr. Xeyr. 10 32-yə bölünür. Xeyr. 14 bölünür. Xeyr. 16. Bölünür. 24. Xeyr.
Deməli, bina 16 mərtəbəliymiş. Bu tapdığımız 32-dir, 37-dir, 5-dir. Görək onlar nə imiş. Onda daha yaxşı başa düşəcəksiniz. Deməli, bina 16 mərtəbəliymiş. Onun iç blokunda neçə mərtəbə var? Hər blokun neçə mərtəbəlidir? Tapdıq 16 mərtəbəli. İkinci blokunda da 16 mərtəbəli. Bu adam 3-cü blokun 5-ci mərtəbəsində qalırmış. Deyə o şərtdə özü deyir 5-ci mərtəbədə. O 37 nə idi? 37 nədir? 16 dənə mərtəbə burada getdi 1-ci blokda. 16 mərtəbə burada getdi. İkisi bir yerə neçə mərtəbə elədi? 32. 32. 3-cünün də 5-ci mərtəbəyə qədər neçə mərtəbə elədi? 37. 37. Ma 37 həmin 37-dir. Yəni oturub tutaq ki, nömrə versək, əlimizdə kağız qoyub nömrələyə nömrələyə getsək, girəcəyi 1-ci bloka 16-ya qədər verəcəyi bura. Sonra 2-ci bloka 17-dən başlayacaq. 17, 18, 32-yə qədər çatacağıq bura. Sonra burada 1-ci mərtəbəyə 33, 34, 35, 36, 37-ci nömrə gəlib düşəcək bu mərtəbəyə. O həmin 37-dir. Bölürük deməli mənzilin nömrəsinə. Qalıq qalır deyə üstünə bir gəldiyi qalmasa gəlməyəcəkdim. Sonra öz mərtəbəsinə çıxıram. Alınan cavab hökmən bu 32-yə bölünən cavab olmalıdır. 8 də ola bilər, 16 da ola bilər, 4 də ola bilər, 8 də, 16 da, 32-nin özü də ola bilər. Aydındır? Bəli, müəllim. İşdir, birdən bizim iki cavabımız qalsaydı. İndi görürsün, iki, tək 16 yox, bir dənə yanında başqa cavab alsaydıq. Onda nə edəcəkdik? Eyni qayda ilə fikirət eləyəcəkdik. 287-ni böləcəkdik 4-ə, çünki bina 4 mənzillidir. 28-i 4-ə böləndə 7 dəfə. 7 gəldi aşağı, 7-ni 4-ə böləndə 1 dəfə. Qalıq qaldı 3. Qalıq qalırsa üstünə 1 gəlirik, elədi 72. Sonra 72-dən nə çıxmaq lazımdır? 8-i. 8-i. Fikirət 8-ci mərtəbədə qalır. Qalır 64. Deməli, bizim cavabımız həm də 64-ə bölünən olmalıdır. Elə həqiqətən görürsün, 16 64-ə də bölünür. Ola bilər ki, iki variant arasında qalardız. Onda ikincini də həll eləyəndən sonra variantın yenə biri sıxdaş olacaqdı, biri qalacaqdı. Sualımız var? Xeyr. Keçdi, onda ikinci sual. İkinci suala deyir ki, 16 mərtəbəli binanın yaşayış evinin 8-ci mərtəbəsində 93, 94, 95, 96 nömrəli mənzillər yerləşir. 211 nömrəli mənzil hansı blokda, hansı mərtəbədə yerləşir? Yəni, burada birincidə adamın mənzilin mərtəbəsini verirdilər, binanın özünü soruşurdu neçə mərtəbəlidir. İndi ikidə binanın özünü verib 16 mərtəbəlidir. Mənzili soruşur ki, hansı blokda yerləşir, hansı mərtəbədə yerləşir. Bu 93, 94, 95, 96 bizə niyə verilir? Deməli, binanın bir mərtəbəsində neçə mənzil var? 4. 4 mənzil var, onun üçün lazımdır. Əslində, 93-dən 94-dən biz istifadə eləməyəcəyik. Sadəcə, birinci sualda birbaşa demişdi. Özü deyir ki, binada mərtəbədə 4 mənzil var. İkinci sualda bunu biraz dolayı yolla deyir sizə. Deməli, binanın bir mərtəbəsində neçə mənzil var? 4. Bəs binanın bir blokunda neçə mənzil var? 16 vur 4. Aa, 64 dənə. Çünki blokun içində 16 dənə mərtəbə var. Hər mərtəbədə də 4 mənzil varsa, 64 mənzildir. Bunu qeyd eləyin, zoom atacaq. Açsın, sonra təzədən qoşulaq, izah edin.